Əslində hakimiyyət bu gün cəmiyyətin informasiya əldə eləmək hüququnu pozur və sonuncu mitinqdə onu göstərdi ki, bu konkret olaraq siyasətdir. Azərbaycanda jurnalistlərə qarşı təzyiqlər davam edir. Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyev Milli Şuranın təşkil etdiyi aksiyada da jurnalistlərin peşə fəaliyyətinə əngəl yaradıldığını qeyd edib. Aksiyalarda internetin dayandırılmasının da Mehman Əliyev jurnalistlərə olan təzyiqlərdən biri olduğunu vurğulayıb. Birincisi qeyd etmək lazımdır ki, jurnalistlərə qarşı təzyiqlər Azərbaycanda həm məşə olub. Bu da onunla bağlıdır ki, jurnalistlər cəmiyyətə olan hadisələri çatdırır. Və biz konkret olaraq mitinqdən söhbət gedir, yəni nümayişlərdən, aksiyalardan. Hakimiyyət heç vaxt istəməzdi ki, bu məlumatlar, bu görüntülər cəmiyyətə çatdırılsın. Mən qeyd eləmək istəyirəm ki, internetin inkişafına qədər, yəni sosial şəbəkələrin inkişafına qədər demək olar ki, hakimiyyətin əlində əsas informasiya vasitələri, deyək ki, televiziya kanalları heç vaxt deyək ki, bu tipli aksiyaları göstərmirdilər və demək olar ki, cəmiyyətin böyük hissəsi bu aksiyaların keçirilməsi haqqında, orada səslənən şüarlar haqqında onların xəbəri olmurdu. Son vaxtlar sosial şəbəkələrinin internetin inkişafı ilə bağlı, yəni bu imkanlar yaratdı ki, və cürbəcür təşəbbüslər ortaya başladı çıxmağa, yəni azad sözü, düzgün məlumatları obyektiv, dürüst cəmiyyətə çatdırmaq istəyən şəxslər başladılar. Deməli, informasiya vasitələri yaratmaq. Bu, mən qeyd eləmək istəyirəm ki, son zamanlar kifayət qədər aktiv şəkildə gedir və perspektivdə də çox geniş hal alacaq. Bu, çox yaxşı, müsbətdir. Və hakimiyyət burada bir şey eləyə bilmir, yəni nəzarət ala bilmir. Ona görə də aksiya zamanı bu işi görən jurnalistlər, blogerlər, təşəbbüskarlar, bu, onların işinin qabağını almaq üçün, yəni informasiyanın cəmiyyətə ötürülməsi prosesini qabağını almaq üçün bu cür təzyiqlərə əl atır. Təzyiqlər yəni fiziki xarakterə daşıyır, zorakılıq. Burada söhbət təkcə döyməkdən gedmir. Jurnalisti tutub, aparıb avtobusa basmaq, aparıb artısa onu sonra bıraxmaq. Bu özü-özündə onun ki, peşə vəzifəsinin yerinə yetirməyin qabağın almasıdır. Bu qeyri-qanunudur. Və real olaraq mən qeyd eləmək istəyirəm ki, bugünə qədər heç kəs buna görə cəzalandırılmayıb. Ona baxmayaraq ki, bundan bağlı şikayət edir və biz də bu son demək olar aksiyadan qabaq da bizdə olmuşdu, tapdıq Fərhadoğlu saxlanmışdı, müraciət olmuşdu polis orqanları, prokurorluğunda heç bir tədbir görülməyib. Yəni həmən siz dediyiniz aksiya günü bizdən elə 3 nəfər saxlanılmışdı. Başqa kütləvi informasiya vasitələrindən saxlanılmışdı. Ümumiyyətlə jurnalistlərin peşə deməli vəzifələri yerinə yetirilməsi qabağı alınırdı. Təkcə jurnalistləri bir vətəndaş çəkə bilər. Kim qadağa eləyə bilər ki, onu çəksin və yaysın? Belə şey var. Hansı qanunda yazıb ki, ancaq jurnalistlər deyək ki, tədbirləri, ya mitinqləri və hansı hadisələri demək olar ki, qeydə ala bilər. Bugün biz jurnalist olaraq birinci növbədə elə vətəndaşlardan məlumat alırıq. Hardasa nəsə baş verir, hər bir vətəndaş deyək ki, telefonu ilə çəkir, göndərir və yayır. Sonradan jurnalistlər başlayır bunu araşdırmağa, bunun arxasında deyək ki, məlumatı toplamağa, xəbər hazırlamağa və s. Bugün reallıq budur, bundan ibarətdir. Və ikinci məsələyə gəldikcə, həmən o texniki məsələlər, biz oturmuşduq deməli, Süleyman Rəim küçəsi Azadlığın küncü. Bizdə saat 3-ün yarısı artıq internet kəsilmişdi. Biz başladıq araşdırmağa, biz gördük ki, demək var ki, şəhər mərkəzi bütün, yəni təkcə mobil operatorlar yox, o cümlədə stasionar internetdə kəsilmişdi. Rayonlara zəng elədik ki, internet xeyli zəifləyib. Demək olar ki, yükləmək mümkün deyil. Yəni, bu qeyri-qanunlu şəkildə dövlət səviyyəsində milyonlarla insanların informasiya əldə eləmək hüquqlarının pozulması idi. Əslində, hakimiyyət bu gün cəmiyyətin informasiya əldə eləmək hüququnu pozur və sonuncu mitinqdə onu göstərdi ki, bu konkret olaraq siyasətdir. Bu siyasətdən onları əl çəkmək istəmir. Təəssüflə olsun. Ona görə də məsələn deyək ki, başqa səslər səslənir. Məsələn, Mətbuat Şurası deyir ki, heç kəsi saxlamayıb var, hüquqlar pozulmayıb. Əslində belə deyil. Və Mətbuat Şurasının da bu tipli bəyanatları təzə deyil.
mən onlara həmişə hesab edirəm ki, hakimiyyətin 5-ci bir təkəridir və əslində onlar azad jurnalistikaya qarşı hərəkət edirlər. Biz də xeyli biz toplamışıq faktlar kifayət qədər. Onların deyək ki, hər hansı bir jurnalistin həbsi, tutulması, ona qarşı cinayət işi açılmasa, hamısına deməli bunlar dəstək verirlər. Hamısına bunlar dəstək verirlər. Hələ mən görməmişəm ki, hansı bir jurnalisti bar müdafiə eləsinlər.